Qubada narkotik vasitələrin satışı ilə məşğul olan rayonun Xucbala kənd sakini Azər Məmmədov yaxalanıb. Onun yaşadığı evdən yarım kilogramdan artıq narkotik vasitə, marihuana, əkili becərilməsi qadağan edilən çətənə bitkisi, küllü miqdarda heroin, triyək və metamfetamin götürülüb. Axtarış zamanı evdən həmçinin 2 tüfəng və patronlar, 2 fərqli silahlara məxsus nişangahlar və 3 xəncər bıçaq aşkar edilib. Araşdırmalar davam etdirilir.